Kim gəlsə o tərəfə yaxşı üzlə, qiyamətə, yaxşı sifətlə, salamat gəlsə də o tərəfə, Allah onu tərifləmək istəyəndə ümumiləşdirir, deyir, nə gözəl səbr eləyib gəldin. Başqa heç nə demir. Sən nə yaxşı namaz qıldın demir. Deyir, sən nə yaxşı səbr elədin, əhsən bərəkəllah, gəl cənnətə. Sən yaxşı sifətlə gəlmisən, yəni səbirlə gəlmisən. Dünən oxudum ayələrim, bir gün oxuyuram. Selamun aleykum bimə səbərtum. Başqa sözü var desin. Cənnətə gedənləri qarşılayanda mələklər gəlir, deyir, salam olsun sizə səbr etdiyinizə görə. Fə ni'mə uqbəddar. Sizin üçün hazırlanan ev nə gözəl evdir. Səbrin mükafatıdır bu. Səbrin mükafatı. Cənnəti səbr yaradır. Cənnət səbrin pərdə arxasıdır. Bax, bu lap gözəl ifadəsidir. Cənnət səbrin təcəssümüdür. Cənnət səbrin özüdür. Səbirdən yaranır. Səbirlə cənnət eynidir. Eyni həqiqətdir. Allah nə qədər təkrar eləyir. Hey cənnətə gedənlər haqqında söz düşən kimi deyir ki, bimə səbərtum, səbr etdiyinizə görə bura gəldiniz. Səbirdən başqa cənnətdə cənnəti quracaq, yaradacaq bir amil yox idi. Mələklər, Allah özü kimi görsə ki cənnətlidir, görür də məhşər Allahın əlindədir. Görür ki bu cənnətlidir, gedir artıq cənnətə, deyir saxlayın, afərin deyək də buna bir. Gəl bax cənnətə çıxıb. Saxlayın, afərin deyək buna, bir bərəkəllahdan deyək, sonra yola salaq. Belə qonaqlarını əziz qarşılayır da, demir, kesin, kesin, belə demir. Hətta gəlmişsiniz də kesin cənnətə, belə demir. Görür, əziz deyək bunu, bu cənnətə gedir. Əzizləmək istəyəndə nəyə afərin deyir? Afərin bərəkəllahı nəyə deyir? Deyir, əhsən, səbr elədin, əhsən. Nə gözəl səbr elədin. Cənnətə gedəni saxlayın, tərifləyək. Necə tərifləyir Allah bəndəsini? Demir, nə yaxşı oğlansan, sən? Demir. Deyir ki, sən səbr eləyən idin. Nə gözəl səbr elədin amma. Belə deyir, Allah deyir. Amma səbr elədin ha, əməlli. Buyur indi, halal xoşun olsun. Bu sözü deyir, tərif eləyir, sonra yola salır. Adam bir bu sözün keyfini çəkir. Doğrudan bədbəxt biçarəyik biz. Nəyi nəyə dəyişirik hərdən? Özümə deyirəm, adam bunu danışır, sonra gedirsən yenə köhnə hamam, köhnə tas. Görün nə səhnələri vəsf eləyir Allah. Deyir ki, saxlayın, tərifləyir, deyir, salam, xoş gəlmisiniz, buyurun yuxarı başa. Allah deyir, bunu əzizliyə, əzizliyə yola salır səni. Allahın bir dənə bir mühüm adam səni, deyir, qapıda gəldi, məni qarşıladı. Gedirsən onun yanına, hansısa vəzifəli şəxsin, gəlib danışırsan ki, gəldi qapıda məni qarşıladı, apardı. Allah qapıda qarşılayır. Allah, hamıya izzəti verən Allah. Və belə təriflər deyir adama. Təriflər yox, bir tərif. Bütün ümumiləşdirir sənin müsbətlərini, deyir, sən səbr edən bəndəsən, əhsən sənə, bərəkallah. Əvvəldən yolu səbirlə başlamalısan, axır mənzilə ki, cənnətə gedirsən, orada səbirlə gedirsən. Deyir, İstəinu bis səbri və səlah, başlanğıcda deyir, səbir və namazdan kömək al. Səbir namazdan da əvvəl gəlir. Başlanğıcda səbirlə silahlan yola düş. Əvvəldən yola bununla düşürsən, mənzilə çatanda da səbirlə bitir bu macəra. Səbir, səbir, səbir bütün mərhələlərində. Axırda da deyir, halaldır sənə. Namazın müqəddiməsi var da, dəstəmaz alırsan, qışı var, yayı var, məscidə gedirsən. Bunlar hamısı səbir istəyir, dözüm istəyir. İsti yatağından dur, dəstəmaz al. Olmaz ki, dəstəmazsız qılım. Nəyə lazım idi bu? Yox. Səbir, səbir önəmlidir. Səbir vacibdir. Hədislərdə var, hər şeyin mükafatı var səbirdən başqa. Yəni nə? Yəni mənası budur. Mənası yox, dalıca buyurur. Buyurur ki, hər şeyin mükafatı var səbirdən başqa. Səbrin mükafatı özüməm. Mənəm. Səbrin mükafatı mənəm. Burada hansı hədis yadınıza düşdü? Hansı hədis yadınıza? Oruc haqqında. Fə innehu li və ənə ucza bih. Oruc mənim üçündür və orucun mükafatı mənəm. İndi gəlirsən, yan yana qoyursan, görürsən ki, orucun bir adı səbirdir. Orucun da mükafatı mənəm. Çünki oruc başdan başa ancaq səbirdən ibarətdir deyə gəlir deyir ki, orucun mükafatı mənəm. Necə ki, səbrin mükafatı mənəm, orucun mükafatı mənəm. Yəni, oruc bərabərdir səbir. Hədislərdə var ya, orucun bir adı səbirdir Ramazan ayının. Ramazan ayının. Yəni, orucun adını rahat şəkildə səbir qoyublar. Oruc fəzilət qazanmaq istəyəndə ona ad tapanda deyirlər səbir qoyaq bunun adında. Bu səbirdir. Oruc başdan ayağa səbirdən ibarətdir. Oruc başdan ayağa səbirdən ibarətdir.